Ne baş veribsə xəstəxanada baş verib. Gəlin diqqətlə sakit izləyək. Mən verəcəm ekrana, hamı baxsın. Buyurun. Noyabrın 29-u saat 17:20 radələrində paytaxtın Nəsimi rayonu ərazisində 28 may küçəsi ilə Puşkin küçələrinin kəsişməsində taksi fəaliyyəti ilə məşğul olan sürücü Kənan Abdullayev idarə etdiyi Hyundai Accent markalı avtomaşınla yolu... Baxın, deməli bu kadrlar əsas vətənlər. Daxişlər Nazirliyinin rəsmi nümayəndəsinin verdiyi informasiya zamanı ekrana verilən kadrlardır. Sol tərəfdə bir baxın. Mən ağ böyük işarə qoymuşam ama ekran şununla bakın sol tərəfə. Oradan o ağ maşın var ha. Görürsünüz o ağ maşın? Ağ maşın bu tərəfdən gəlir. Bu qırmızı yekə maşın avtobus deyirsən. Avtobus arxasında gəlir yolun solu ilə. Sola dönür. Sola dönür bir baxın hələ. Sola dönən maşının sol tərəfində maşın dayanıbdır. O maşın düz gedəcəkdir. Oxtağı vuran maşında sola dönməlidir. Svetovodan dönən maşın saatte neçə ilə dönüb gedəcəkdir ki, vurub onu öldür belə. Diqqətlə baxın, xahiş edirəm. Bu keçən piyada Bakı şəhər sakini Oqtay Güləliyevi vurmuşdur. Hadisədən dərhal sonra sürücü qəza nəticəsində xəsarət almış piyadanı kliniki tibbi mərkəzə çatdırmışdır. Baxın, sürücü düşdü, keçdi maşının arxasına, şey götürür. Baxın, kömək eləyir. İlkin tibbi yardımdan sonra xəstə City Hospital'a köçürülmüşdür. Hazırda həkim nəzarəti altında olan xəstənin vəziyyəti orta ağır olaraq qiymətləndirilir. Nəsimi rayon polis idarəsinin əməkdaşları tərəfindən hadisə yerinə və nəqliyyat vasitəsinə baxış keçirilmiş, sürücü Kənan Abdullayevin izahatı alınmış, o narkoloji və sərxoşluq müayinələrindən keçirilmişdir. Faktla bağlı Nəsimi rayon polis idarəsinin istintak şöbəsində Cinayət Məcəlləsinin 263.1-ci maddəsi ilə cinayət işi başlanmışdır. Hazırda istintak davam etdirilir. Hüquq müdafiəçisi Oqtay Güləliyev bugün, oktyabrın 30-unda təcili əməl... Bu da Azadlıq Radiosunun ayın 30-unda verdiyi məlumatdır. Bilet alınıb. Hazırda vəziyyəti ağır olaraq qalır. Oqtay Güləliyevi bir gün öncə... Çox xahiş edirəm. İndi bu rakustan baxın. Bayaq siz... Deməli, dövlət o polisi çəkdiyi kameradan baxdınız, gördünüz, düzdürmü? Oradan adam elə gəlir ki, maşın getdi, qəsdən vurdu şeyi. Burada isə bu çəkiliş. Bayaqsa dediyim o, düz gedəcək, yolun sağında duran maşındır. Onun kamerasından çəkir. Bu maşın kamerası, sağ olsun ki, bunu yayıblar. Bir baxın, görün, siz nə görürsünüz burada? Yolu keçərkən avtomobil vurub. Həkimlər onun... Baba, fikir verin bura qursa. Bu rəqsdən baxanda adam elə gəlir ki, maşın qəsdən vurur şeyi. Düzdür? Elə bir düz gedir onu vurmaq üçün. Halbuki dönmənin qaydası budur. Sadəcə olaraq burada indi o sürücü nəyə görə onu görmüyüb, nəyə görə dalğın olub, fikir verməyib, başqa məsələdə araşdırmalı, mən bilməyim, indi o məhkəmədə sürücü necə izah edib ki, mən niyə görmədim, adam, qababına adam gedir. Özdə artıq oxda yolu keçib, maşını keçib. Maşının sağ qanadı Oqtayın sağ ayağının sağ buduna dəyib, baxın, ayağı yerdən qalxır və başı üstə yerə gedir. Baxın, fikir verin. Başından xəsarət aldığını bildirirlər. Əməliyyatda iştirak edən həkim Adil Qeybulla deyib ki, əməliyyatı uğurlu saymaq olar, amma xəstənin ağır vəziyyətinin hələ bir neçə gündə davam edəcəyi gözlənir. Əməliyyatdan çıxıb, yəni əsas o əməliyyatın təhlükəli mərhələsi qurtardı. Qalan şeylər Allahın əlindədir. Oqtay Güləliyev hələ əməliyyatdan öncə ailəsinin istəyi ilə kliniki tibbi mərkəzdən özəl tibbi mərkəzlərdən birinə köçürülüb. Özəl klinika hara köçürülüb o? Xahiş edirəm, bu şeylə araşdırılmalıdır. Adil Qeybullanı biz tanıyırıq savadlı həkim kimi, həm də müxalif fikirli bir insan kimi. Müxalifəçilərin dostudur. Müxalifəçilərin kimin belə problemi var, həkimini çoxu Adil bəyə müraciət edirlər, o da əlindən gələn kömək eləyir. Amma Oqtay Güləliyevə nə olubdursa, məhz müalicə məsələlərində olub. Mən bilməm, əməliyyat zamanım olub, ya sonra da xidmət dövründə olub, fərq eləməz, amma sonra olubdur. Baş verən qəza elə bir dəhşətli qəza deyil ki, gözünüzün qabağında gördünüz, adam maşının deməli sol sağ qanadı dəyir, ayağı üzülüb başı üstü dəyə yerə. Mən inan, düzdə hər şey ola bilər. İnsandır, bir gün vuruq vurasan, yıxılandı başı dəyib, betona o vaxtı ilə Gəncədə bir o hadisə olmuşdu. Vurmuş da bir nəvə polis işçisini, yıxılandı başı dəyibmişdi, betona ölmüşdü. Olurdu şeylər. Amma burada asfaltın ortasında
Beton yoxdur bu adam. Hatta başın gelir dəhsə belə o dərəcdə xəsarət ala bilməzsən ki koma düşəsən. Ya müalicə olunmayasan. Mümkün deyil o. Hər də həkimdə daha da o yaxşı yer bilir. Bir de indi Allah bilir həqiqi vəziyyət necə olur burada. Amma Oxta Gülalevi xilas eləmək mümkündür. Mümkün idi. Amma bunu eləmədilər. Niyə? Bax. Bak. Onu mütləq çoxuşunu əməliyyata götürürlər. Onu elə saxlamaq mümkün deyil. Niyə gecəsin? Səhiyyə Nazirliyi isə açıqlamasında bildirir ki, həmin klinikaya Respublika Nöyrocərrahiyyə Xəstəxanasının mütəxəssislərini göndərib prosesi nəzarətdə saxlayır. Daxili İşlər Nazirliyi isə olayla bağlı cinayət işi açdığını elan edib. Məlumatda bildirilir ki, hadisəni törədən və Oktay Güləliyevi dərhal öz avtomobili ilə kliniki tibbi mərkəzə çatdıran sürücü Kənan Abdullayevin artıq izahatı alınıb. Sürücü yol hərəkəti qaydalarını pozmaqla zərər çəkmiş şəxsin sağlamlığına az ağır zərər vurmada suçlanır. Bu ittiham təsdiqini taparsa, o 2 ilə dək həbs oluna bilər. Qəzanın video görüntülərindən görünür ki, qəza təsadüfü olmaya bilər. İctimai siyasi fəallar Oktay Güləliyevin qəsdən vurulması ehtimalını da istisna eləmirlər, amma özünü sürücünün yaxın qohumu kimi təqdim edən xəstəxanadakı şəxslərdən biri bu ehtimalı inkar edib. Mən də şəxsən onun yerində sabah verildi. Burada narahat ola bilməz. Heç bir qəsd ola bilməz. Oktay Güləliyev Repressiya və İşgəncələr Əleyhinə Komitənin koordinatorudur. Bu komitə siyasi məhbus hesab olunanlar da daxil, əsasən məhbuslara işgəncə ilə bağlı şikayətləri araşdırır. Bu şikayətləri ictimailəşdirir, müvafiq qurumlar qarşısında qaldırır. Dünən, oktyabrın 29-da bu komitə ölkədə işgəncələrə son qoyulsun adlı 10 günlük ictimai kampaniyaya start verdiyini açıqlamışdı. Bizim özümüz Daxili İşlər Nazirliyi və digər qurumlar qarşısında işgəncələrlə bağlı aksiya keçirmək fikrindəyik. İndi baxın, indi mən bunu ya sürəti belə aşağı salmışam ki, siz diqqətlə görəsiniz ki, indi nə baş verir. Bir dənə xahişim diqqətlə baxın. Deməli düz gedən maşınların ortada iki tərəf maşın görürsünüz. Düzdür, solda ağ, onun sağında qara bir maşın var. Svetofordan baxın bir gör. Düz mərkəzdə. Soldakı ağ maşından qabaqda gedən UVAZ tipli bir maşın var, görürsünüz? Keçib artıq mərkəzi. Həmin o maşın Oktay vuran maşının qabağı ilə gəlir. Eyni xətt üzrə gəlirlər. O maşın sola dönsəydi Oktay o vuracıydı. Onda bunu arxasında gələn gör qəsdən vurmaq istəyir. Necə vuracıydı onu? Və yaxud da o maşın xarab olub dursaydı və orada geçməsəydi. Oktay kim vuracıydı? Yəni burada güya Oktay qəsdini vurubla versiyası tamamilə inkar olunur. Rədd olunur. Oktaya nə olursa sonradan olur. Baxın. Diqqətən fikir verin. Solda da maşın yanıb. Baxın, oxunu mən göstərirəm. Həmin duran maşından da bu yavaş çəkilişdir. Fikir verin. Baxın, baxın. Bax, burada adama elə gəlir ki, maşın qəsdlə Oktay'a vurmaq üçün gelir. Bir şey verirsiniz. Ama o maşının solunda maşın var diye bu duran maşın, çeken maşın. Bu maşından çekilir bu hadisə. O çok sola dönebilmez ki. Veya gördü sifedi oradan, yukarıdan. Bu iki maşından aziz, demesi bir yarım metre, bir metre mesafe var orada. Dönende. O böyle de dönmeye de başka yolu yoktu. Bir şey verin. Aha, dəydi sağ ayağına. Baş üstüne düştü yere. Maşın altında da kalmalı. Sürücü düşür. Bilirsiniz, daha son zamanlar belə deyək ki, işgəncələr ölkədə ayaqda girməkdədir. Artıq məsələ o seviyyə gəlib çatır ki, günahsız insanlar sorğusuz, sualsız nəinki həbs olunur, nəinki uğurlanır, məlum olur ki, onların bir çoxu qətlə yetirilir. Bizim apardığımız araşdırmalara görə son bir neçə ildə Azərbaycanda uğurlanıb, şərlənib həbs olunan 30-a yaxın dinç, günahsız insan, vətəndaşımız qətlə yetirilir. Bura həmin Nandıran hadisələrə aiddir, həmin Tərtər hadisələrə aiddir, həm Gəncə hadisələrə aiddir, həm də polis bölmələrində günahsız yerə aparılıb, işgəncələrə məruz qalıb qətlə yetirilən şəxslər daxildir.
Bak, bizim keçirmek istediğimiz işkenceler son koyusun adlı kampanyanın mahiyyeti onunla bağlıdır ki, biz baş verenlere cennetin layiq kalınmasını istəyirik, cennete sos signalı çalırıq və hesab edirik ki, baş veren işkencelere karşı hamı müqavimət göstermelidir. Üzr istəyirəm, hatta burada yazırlar ki, sürücü, vuran sürücü, məhkəmədə ifadə verib, arada ifadə verib ki, mən Oktay maşına qoyub aparanda biz maşında Oktayla söhbət edirdik. Hamı etiraz etməlidir, hamı əlindən gəlin etməlidir, hamı hakimiyyətə dur deməlidir. Mən sizin qaldığınız problemi başa düşürəm. Bu yaxınlarda bilirsiniz ki, Gəncədə o insanlar dünyasını dəyişəndə və digər yerlərdə sizin oraya getmək imkanları çox məhdud idi. Yəni, əslində sizin qaldırmalı olduğunuz problemi mən bilirəm. Sadəcə olaraq bu günlər Azərbaycanda müstəqil mətbuat sıradan çıxarılır və daha çox dövlət qurumları meydan sulayır. O baxımdan bu günləri sözün gerçək mənasında sizin kimi müstəqil mətbuatı təmsil edən insanların fəaliyyət göstərməsi, mübarizə aparması çox çətindir. Elə bizim mübarizəmizin də bir mahiyyətində onda dayanır ki, ölkədə azad mətbuat olsun, ölkədə dəyişiklik olsun və hər bir şəxs, hər bir yazar öz fəaliyyətini qanunlar çərçivəsində imkan verdiyi formada rahat şəkildə həyata keçirə bilsin. Və mən inanıram ki, inşallah biz buna ayrılacağıq. Kampanya çərçivəsində qısa olaraq onu deyə bilərik ki, işkəncəyə yol verilmiş məsul şəxslər deməli cinayət məsuliyyətinə cəlb olunmasına çalışacağıq. Məhkəməyə işgəncə məruz qalmış şəxslərin müraciətləri təşkil olunacaq. Mühacir təşkilatlara, mühacirlərə müraciət olunacaq ki, beynəlxalq təşkilatlar qarşısında davamlı olaraq bu barədə məsələ qaldırıb aksiya keçirsinlər. Bizim özümüz Daxili İşlər Nazirliyi və digər qurumlar qarşısında işgəncələrlə bağlı aksiya keçirmək fikrindəyik. Və bu sahədə müxtəlif birləşmələrin keçirilməsi, videoroliklərin hazırlanması, sosial şəbəkə üzərindən maarifləndirici, məlumatlandırıcı tədbirlər həyata keçirilməsinə, işgəncələrə dur deyilməsi ilə bağlı lazım olan bütün addımların atılmasına çalışacağıq. Yəni Oktay bu mübarizəsində səmimi idi. Səmimi olaraq həqiqətən də heç bir alt niyyət olmadan mübarizə aparırdı. Amma kimlərsə onun bu səmimi mövqeyindən də suistifadə etdilər. Allah hər şey görür və bilir. Qısa olaraq gözlənilən işlərin özəti bundan ibarətdir. Amma təbii ki, işin gedişində yeni təkliflər ortaya çıxa bilər, yeni zərurətlər ortaya çıxa bilər və digər məsələlər ola bilər ki, biz bunları eləyəcəyik və həm də ki, işgəncələrə məruz qalan insanların maddi və mənəvi dəstək olması da bizim yəni diqqətimiz olan məsələlərdən. Bu işdə ən çox da bir dəqiqə deməli orada bizim Nasir bəyin bir çıxışı var, onu verəcəm, amma diqqətlə fikir verin. Bir dəqiqə deyəsən, bir dəqiqə deyəsən, mən bunu düz paylaşmamışam, bir dəqiqə. Səs gəlmirdi, eləmi? Səs yoxdur, indi olar, öz başında heç olmasın. Necə xəstəxanaya çatdırmasından danışıb. Həmçinin bu hadisənin qəsdən törədilməsi barədə iddialara da cavab verib. İndi səs gəlirmi? Diqqətə xarşım, baxın, səs gəli gəlmir. Danışıb. Həmçinin bu hadisənin qəsdən törədilməsi barədə iddialara da cavab verib. Eşidək. Oktyabrın 29-da avtomobillə vurulan hüquq müdafiəçisi Oktay Gülaliyev hələ də komadadır. Ailə üzvlərinin dediklərinə görə, onun hazırda müalicə aldığı Türkiyə xəstəxanasının həkimləri də komadan nə vaxt çıxacağını bilmirlər. Bunun ehtiyatsızlıqdan baş verən yol qəzası olduğunu və ya qəsdən törədildiyini iddia edənlər də var. Oktay Gülaliyevin koordinator olduğu Repressiya və İşgəncələr Əleyhinə Komitə qəzanın müəmmalı olduğunu bildirir və hadisə ilə bağlı beynəlxalq araşdırma aparılmasını istəyir. Azadlıq Radiosu qəzanı törədən Hyundai markalı dövlət nömrə nişanlı avtomobilin sürücüsü Kənan Abdullayevin olayla bağlı fikirlərini öyrənib. 35 yaşlı Kənan Abdullayevə qarşı yol hərəkəti qaydalarını pozma, zərər çəkmişin sağlamlığına ağır zərər vurma maddəsi ilə ittiham irəli sürülüb. O, özü haqqında sosial şəbəkələrdə yazılanlardan məyus olduğunu deyir. Bu maşını çox budağı deyilən bir yer var. Sonra mən dövmədə fikirli oldum.
Özüm de benim dedim özüm apardım onu işte maskatla falan sana. Bu kadar yani şütme, bu kadar böyle böğürtme, tahribat, suikast. Ben hiç ama saçma bilmem yani bu sadece olarak eğitimsel olan bir şeydi. Niye bu kadar yanıma şüphe millet ben hiç ama saçma bilmem. Evet Oktay Bey'i tanımadım. Ben maksimde böyle Oktay Bey'le Mellim'e sokakta dedim ki siz kimsiniz? Mellim'e ofisiniz. Kastım'da, Galatasaray'da. Eşitirsiniz diye sohbet edeydim ben maşında. Adım Oktay'dı, ben tanıdan derim Feyyid, ben sizi tanımıyorum. İçim yani yolda çıkıp benim, ben düşün dedim, her şey normaldir. Yaşlı eğitim, yurt kıstakhaneye gitmeye. Yine ben özüm onu aparım, kıstakhaneye çaktırmışım. Yarım sabit diye çatmışam onu ama hamı diye saat 9'a geri çatmışam bunu. Niye öyle sile tanıştan verdim, o saat çöpümde. Esasen mefsulara işkenceyle bağlı şikayet. Eşitirde dostlar. Ben Oktay Gülalıyım. Ve bugün de ona derim Allah ona sağlamlığını qaytarsın. Sıralarımıza qaytsın. Ümumiyyətlə, insan gecə gündüzünü qatmışdı ki, bu tərtər hadisəsini çözsün. Hətta iki dəfə, bir dəfə Rüstəm Usubov çağırmışdı onu və mən də onunla gitmişdim. Mən əlbəttə bayırda çöldə gözlədim onu. İki saata yaxın görüşləri olmuşdu və oradan xəbərdarlıq olmuş ki, bu işdən əl çəksin. Bu Nasir bəy sizin vaxtilə bizim efirdə dediklərinizdir. Oktay Gülalıyevə Allahdan dua eləyək. Əsən vətənlə duanızı bol eləyin ki, Oktay sağalsın. Oktay çox ləyəqət təmiz insan idi, çox saf. Əsən bu arada bir onu qızışdırıb mənim də əleyhimə, Ərəstun bəyin əleyhinə nəsə yazdırmışdılar, üzr istəyirəm, Mir Mahmud Miraloğlu'nun əleyhinə nəsə yazdırmışdılar. Amma o bu işdə səmimi olaraq şinasılmasının tərəfində idi. Çalışırdı ki, işgəncələrə qarşı mübarizə aparsın. Sözünü desin, beynəlxalq təşkilatlara hesabatlar versin vaxtı-vaxtında. Amma görünür, düşmən görürsünüz, ayaqdır. Eşidən kimi, bilən kimi ki, düşüb qəziyə gedirik, aparmaq xəstəxanaya, işə düşüblər, əlaqələri güclü, pulları çox. Mənim heç bir şübhəm yoxdur ki, yəni, həqiqət Allah bilər, Allah günahımızdan keçsin. Mən zənnə uyub şeylər demirəm, ha. Mən hoşunası bir analizlərim var. O qədər qəza işləri aparmışam ki, hafta qəza işləri. O hafta qəzada adam ölə bilməzdi. Mümkünatı yoxdur. Bir metrdən adam düşür, göyə baxılab, hoppantını mənə atısından bir metrdən yerə, boynum sına neydi? Amma mən kombat düşüb, o halda qalmaram, mümkün deyil. Neyin edilərsə, malaca vaxt olduğunda. O klinikalarda oldu.